Salam değerli məsləhətçi, sizinlə mən Könül Məmmədova. İndi sizə Fabrilik 3.0 proqramı üzərindən qeydiyyatı necə eləyəcəyik onu göstərmək istəyirəm. Bunun üçün daxil oluruq. Baxın, Fabrilik 3.0 proqramına. Mən şəxsi kabinetindəyəm, amma öz üzərimə deyil, başqasının üzərinə qeydiyyatı eləmək istəyirəm. Deməli, bunun üçün mən mənim biznesim bölümünə daxil oluram. Mənim biznesim bölümünə daxil olduqda, görürsünüz, burada yazılıb registrasiya strukturu. Struktura qeydiyyat. Üzərinə basırıq. Və burada mənim adım yazılıb, mənim qeydiyyat nömrəm yazılıb. Amma mən öz üzərimə qeydiyyatı eləmirəm. Başqasına qeydiyyat eləmək istəyirəm. Və burada görürsünüz, bu redaktə etmək düyməsinə basıram. Və burada kimin üzərinə məsləhətçini qeydiyyat edirəmsə, onun qeydiyyat nömrəsini yazıram. Və bu mənim kimin üzərinə qeydiyyat eləyəcəmsə onun qeydiyyat nömrəsidir və burada aşağıda göy qalı çıxanın üzərinə basıb Naiti Konsultanta sözünə basırıq. Və burada çıxdı Əskərova Arzu. Mən Əskərova Arzu xanımın üzərinə qeydiyyatı edirəm. Və bura məsləhətçinin familiyasını, soyadını, Axundzadə adı Vüsalə, ata adı Əliş, andan olma tarixi 24-12-96. Buradan 24-ü seçirik. Buradan 12-ci ay və 1996-cı il. 1996 tərsinə getdik. Aha, 96. Və OK düyməsini basdıq. Və ölkə Azərbaycan, burada məndə Gürcüstan idi, Azərbaycanı seçirik. Yəni siz hansı ölkədə qeydiyyat edirsinizsə oranı seçirsiniz. Şəhər, Bakı, bunu tapırıq. Görəyim bu. Bakı seçdim və buradan telefon nömrəsini seçirik. Baxın, burada ölkənin kodunu seçmək üçün ölkəni seçirik. Oy, məndə bir mesajlar gəldi. Ölkə Azərbaycan. Buradan telefon nömrəsini yazırıq məsləhətçinin. Hansı telefon nömrə ilə qeydiyyat edirik? 055. 0 yazmırıq. Ancaq 55-i yazırıq. 215-41-87. Bura elektron adresini yazırıq məsləhətçinin. Ət işarəsi. Və bunların hamısını yazdıq ki, qoy məsləhətçiyə şirkət tərəfindən elektron adresinə mesaj geçsin, aksiyalar haqqında, yeniliklər haqqında, SMS-dən geçsin, hamısını qeyd elədim mən burada və The Registrarsa düyməsinə basırıq, baxın bura. The Registrarsa. Burada deyir ki, hansısa xananı doldurmamışam, mən onu yoxluyuram. Aha, burada qadın kişi olduğunu seçməmişəm, seçdim və burada The Registrarsa düyməsini basdım. Və beləcə nə, mənim qeydiyyatım hazırdır. Və məsləhətçinin telefonuna onun logini və parolu gedib. Mən isə onun ancaq loginini görürəm. Və so, məsləhətçi login və parolunu yazıb daxil olacaq öz şəxsi kabinetinə. Amma biz onun şəxsi kabinetinə girib, ona gələn login və parolla onun qeydiyyatını da təsdiqləyə bilərik özümüz. Həmin məsləhətçini ki qeydiyyat elədik, onun telefonuna SMS vasitəsilə ona login və açar sözü göndərilmişdir. Bunun həmin login və açar sözü vasitəsilə biz onun şəxsi kabinetindən qeydiyyatını təsdiqləməliyik. Mən öz şəxsi kabinetimdən qeydiyyatı etdiyim üçün mən buradan wait düyməsinə basıb öz şəxsi kabinetimdən çıxıram və məsləhətçiyə gedən login və açar sözünü bura daxil edirəm. Yuxarıya logini daxil edirik.
734 166 567. Aşağıya isə açar sözünü daxil edirik. Açar sözünü mən indi videonu saxlayıb daxil edəcəm. Çünki açar sözü ancaq məsləhətçinin özünə aiddir. Aşağıya açar sözünü daxil edib və variety düyməsinə basırıq bura. Və məsləhətçinin şəxsi kabinetinə daxil oluruq. Aha, parolu mən saxlayıntı elədim. Bu da məsləhətçinin şəxsi kabineti. Amma bunu təsdiqləmək lazımdır. Baxaq görək. Məsləhətçi bəlkə də təsdiqləyib özü. Amma mən sifariş yerləşdirmək üçün görürsünüz burada bir məhsul əlavə edeyim səbətə. Bədənə qolluq. Aha. Və davam edim. Aha, görürsünüz burada deyir ki, məsləhətçi dəstəkləməyib. Patvirzit düyməsinin üzərinə basırıq. Və məsləhətçiyə gedən açar sözünü bura yazırıq. 5 rəqəmli açar sözüdür. Açar sözünü yazırıq və məsləhətçinin şəxsi kabinetini təsdiqləyirik. Mən məsləhətçinin açar sözünü yazıb şəxsi kabineti təsdiqlədim. Burada isə məsləhətçinin logini yazılmışdır. Beləcə nə? Mən öz şəxsi kabinetimdən başqa bir məsləhətçinin üzərinə bir məsləhətçinin qeydiyyatını necə eləmək lazımdır onu göstərdim. Hamınıza uğurlar arzulayıram.